Amil Avoğlu. Gələydim. Xoş vaxtıdır indi bizim dağların. Durna olub uça uça gələydim. Əyləşəydik bir bulağın başında, çörəyimi dostlarımla böləydim. Oyanaydım sökülməmiş hələdan, mən olaydım boz qurtları uladan. Bu dünyanı qurtaraydım beladan. Kaş dərdlərin əlacını biləydim. Çox belləri elə bilmə qış əyib, ürəklərdən o asılan daş əyib, bir şəhidin anasına baş əyib, uşağının göz yaşını siləydim. Avoğlu, dərd bazarıdır bazarım, bir mi, beş mi, bu canımda azarım, qərib yerdə qazılmasın məzarım. Torpağımı qucaqlayıb öləydim. Torpağımı qucaqlayıb öləydim.